Sizinlə Qafqaza sülh layihəsidir və mən Tural Ağalı. Bugün biz Qusar rayonunun Hilova kəndindəyik. Burada yaşayan vətən müharibəsinin iştirakçıları, veteranları və bir şəhid ailəsinin üzvləri ilə görüşəcəyik. Mən Müsrib Rəhman. Müsrib Rəhman. 21 yaşım var. Mən Duruxan Əlxan. 23 yaşım var. Qusarın Hilova kəndində yaşayıram. 2020-ci ildə sentyabrın 21-dən döyüşə getdi. Yəni səfərbərə çağırıldı. Bir yerdə getdi, yoxsa ayrı-ayrı? Bəli, bir yerdə. 21 çağırdı da, 27-si çıxdı burdan. Əziz silah yoldaşlarınız, deyəsən. Bəli. Tez-tez bir yerdə olur. Maşallah, Allah mehriban eləsin. Sağ olun. Müharibədə sizin birbaşa təcrübəniz oldu müharibədə. Hiss edirdiniz ki, biz ermənilərdən qat-qat güclüyük. Bəli, ermənilər yəni qaçmağından hiss olunurdu ki, yəni ermənilər yəni güclü deyil, bizdən qorxurlar onlar. Qaçdıqca qovmaz deyirdi. Harda qovurdu? Onlar qaçdıqca biz də həvəslənirdik ki, qaçırlar da bizdən qorxurlar. Necə görürdü qaçmağını? Harda qaçırlar? Adamda yaxın məsafədən görürdük. Erməniyə qarşı silahları qoyub qaçırdılar. Erməniyə qarşı adamda nifrət o vaxt çox alırdı ki, yəni yanında döyüş yoldaşının yaralanırdı. Şəhid olurdu, o vaxt adamda yəni nifrət çox olurdu. Yəni hər şey gözə alıb yəni qabağa gedirdin sən. Çünki biz qabağa getdikcə ermənilər yəni qorxub qaçırdı. Bir də təminat yollarını kəsirdilər. Bizim divizyonda ona təminat yollarını vururdular. Ona yəni təminat çatdırılmırdı. Və onlar istər-istəməz yəni arxaya çəkilirdilər. Elə-elə biz yəni getdi şu an Qırmızı Bazarı kimi. Və Qırmızı Bazarı əsas yolu Şuşaya gedən oranı müvasilə aldıq biz. Bizim axıncı tapşırımız yəni oraydı almaq üçün. Oranı da aldıq, sonra ayın 9-u müharibə qurtardı. Ondan da... Qırmızı Bazarı aldıq, yox Şuşanı? Yox, Qırmızı Bazarı girmədik biz. Təpə var idi oradan qabağında. Oranı almalıydıq. Əsas kəsmək yolu Şuşanı girəcək. Bizim tapşırımız axıncı oraydı. Oranı aldıq, sonra ayın 9-u dedilər ki, döyüş qurtardı. İşlədə ki, döyüş qutarıb, nə hiss elədiniz? Abi, sevinc yəni. Ermənilər təslim olublar yəni. Adamda sevinc olurdu. Ondan abi, oradan geri qayıtmaq heç ağlıma da gəlmədik. Evə gələcəyimi görmədim. Əlbəttə, indi döyüş idi, hər an təhlükə var idi indi. Adamın yəni fikrinə hər şey gəldi. Əlbəttə. Yaralanmadı siz? Xeyr, biz balaca yaralandım. Yəni ki, iki dəfə minamyot vannasına düşdüm mən. Vanna vurdu, tuğladı. Bir dəfə dağdan düşdüm mən. Yəni, minamit vannası vurdu, tuğladı. Getdim özümdən, təzdən qalxdım. Qalxdım, mən başladım, silahı zaxtardım. Mən bir getdim sənə. Yəni, özümə yəni, daldanca bir yer axtardım ki, yəni, gəlib minamit zat güllə tutmasın. Çalışırdı, həm özümüzü quruyaq, həm də ki, onların üstünə gedək, yəni. Üzbəz döyüşlər olub ermənilərlə? Bəli, bəli. Çox olub biz, yəni. Harada, hansı istiqamətdə? Harada döyüşlər olub? Birinci döyüşümüz... Cəbrəldə oldu, deyəsən. Bəli, birinci döyüşümüz Cəbrəldə oldu. Deyir ki... Hansı 200-150 metr məsafə var idi. İki dəfə yəni ki, bizimkilər, bizim əsgərlərimiz girə bilməmişdi ora. Sonradan elə oldu ki, yəni bizi çağırdılar ora. Bizi çağırdılar, biz birinci cəhddən o təpəni alabildi. Bir sutqa döyüş getdi orada təpədə. Bir sutqa döyüşdən sonra onların təminatı da qutarmışdı. Gecə ilə biz həmin təpəyə hücuma keçdik. Hücuma keçəndə onlar qaçdılar ermənilər. Yəni o təpəni aldıq, 10 gün olardı ona təpəni almaq olmurdu. Təxmini bir 8-10 gün olardı təpəni almaq olmurdu. Erməni çox qırıldı o təpəyə. Bəli, bəli, yəni ermənilər çox qırıldı orada. Bizdən də şəhidlərimiz oldu orada. Canada olan oldu. O çox qızğın döyüş getdi orada, bizdə təpədə. Oradan sonra bizi başqa tapışırı gəldi. Oradan da getdik Xocavəndə. Və bizi tapışırıqlar tez-tez gəlirdi, yəni təpəni aldıq. Dardır, yəni tapışırıqlar tez-tez dəyişirdi bizdə. Ona görə, yəni istirahətimizdə də biraz vaxt olmurdu. Mühasir haqqında da
yine etrafı danışırsınız. Mühasirə düşdünüz, ha tərəfdə idi? Xocavənddə. Xocavənddə, bəli. Xocavənddə. Xocavənddə düşdü. Füzulidə düşdü. Cəbrayılda. Hə, hər rayonda yəni ki, necə çıxırdı mühasirədən? Orada birinci özümüzə yəni ki, meşəli yerlər idi. Özümüz mühafizə qorurduq qırada. Yəni mühafizə qoruyub. Bir də çıxar, çıxırdı bazı. Pekanın şok ateşi verdik onlara. Şok ateşi, bəli. Şok ateşi verəndə ermənilərə biraz gizlənirlər. Bizim bir 5-10 saniyə vaxtımız olurdu ki, yəni arxaya çəkilək. Və arxaya çəkilib özümüzə yəni münasib yer axtardıq. Yəni bir istirahat eləməyə, öz yəni silah sursatlarımızı təmizləməyə, doldurmağa yəni vaxt olurdu bizdə. Və təzədən yəni hücuma keçirdik. İləyləmə tempi, sürəti necə idi? Hər gün qabağa gedirdiniz, yoxsa arxaya çəkilirdiniz? İki gün arxaya çəkilirdiniz, sonra qabağa gedirdiniz, necə olurdu? Arxaya çəkilmirdi, yəni çəkilirdi ya, yəni ki bir gün, iki gün, yəni belə uzun müddət olmurdu, yəni çəkilirdi arxaya, gecə ilə təzdən yəni gedirdik hücuma. Bəli, gecə ilə təzdən, elə vaxtda olur 20 kilometr, 30 kilometr gedirdik piyada yol. Dağlardan, meşəliklərdən yorulurdu. Həmin yolda bir istirahat edirdi, başlayırdı təzdən döyüşə. Yəni biz elə idi ki, ermənilər yəni snayperləri güclü idi onların. Müşahidəsi güclü idi. Biz adi bir də siqaret çəkəndə də yəni onların naxada o siqaretin istiliyə qarşı çəkiliş olurdu. Yəni gəlirdi naxada. Harda yatırdınız? Biz meşəliklə harda gəldik? Çox sağ ol. Hara gəldik? Yəni yolda yerdə cız yatırdınız. Otdoğda ağaclarda. Çox dəyən oturdu. Yəni yorulur da. Yəni yatmaq yəni yatmırdı yəni biz. Yatmaq da olmurdu. Yəni yuxu yox idi. Yəni 44 gün döyüş. Qaratından yəni başı yatmamış. Səssizlik yox olurdu. Yəni yuxudan səssizlik olmurdu. 24 saat atmır bax. Yəqin fasilə olurdu. Bəli, fasilə olur. Minomet yəni pastadan atırdı. Durmadan atırdı. Minomet bəli, pastadan atırdı yəni. Görən kimi bizi, yəni bacı bir də ocaq qalır, tüstünü görən kimi o əraziyə atırdı. Yəni, belə olurdu. Havalar necə geçirdi? Havalar orada dağlı yerlərdi, sərin olurdu, kiskinli, dumanlı. Yəni, havalar pis idi o tərəflərdə. Təzə başlayanda biz istəyirdi, Füzulidə olanda. Bəli, daha yavaş yavaş soyudu havalar, yağış, parça. Yağışa düşür, patlaşır. Bəli, bəli. Orada başdan yağış. Yeməyə nə yeyirdiniz? Biz yeməyimiz haqqında danışırıq. Neçə vaxtı vuruşursunuz, aclıq keçir. Bu təcrübəni bölüşün. Biz əvvəllər biz yeməyimiz, yəni sağ olsun mülkü adı insanlar bizə kömək edirlər. Gətirirdi bizə. Yardım gəlirdi. Tam qabağa gedəndən sonra yəni ora yemək biraz çətin idi gətirməyə. Elə biz yəni yolu getdiyimiz yolu yaxşı tanıyırdı. Elə olurdu 2 gündən 3 gündən bir gedirdik arxaya. Məsələn 5-10 nəfər yemək götürüb gəlirdik, təminat gəlirdi. Piyada. Bəli, bəli, piyada. Olurdu 3 gün, 4 gün ay sus qalmışdı biz. Nə yeyirdiz ac olanda? Heç nə yəni. İşte quru piçen olurdu. Quru piçen olurdu bizdə Skoy Payukda. Onlardan oldu, biraz yedi onlardan. Yani, suyu besarını içirdiniz? Su adam, su deyəndə su da gəlirdi, suyu götürdü gözümüzünə. Onu xudaranda güc belədən oradan buradan tapırdıq yerlərdə. Ya orada arxlar var idi belə. Ha, bulaq vardı ona yerdə. Qaba getdikcə arx, bulaq yəni qabamıza çıxırdı. Yerdən yani, su çıxırdı. Komandirlərimiz deyirdə içməyin, onlar zəhərlik qata bilərlər. İnsan istər istəməz yani, içməli idi onu yani. Komandirlərlə əskərlərin təması necə idi? Yaxşı mı rəftar edirdi əskərlər? Yaxşı idi ola. Bəli, bəli, müharibədə yaxşı idilər. Yaxşıdılar. Müharibədə. Yəni qoruyurlar mı öz əskərlərini? Bəli, yox. Qoruyurlar, illər bizlə bir yerdə oldu. Axıra kimi də bir yerdə oldular. Yeməyimiz təminat necə işləyirdi? Yəni vaxt-vaxtında aydındır ki, həmişə alınmırdı, amma ki, məsələn, imkan İmkan olan vaxtın bəli gətirirlər bizə bəli. Yəni axıra kimi gətirirlər bizə. Amma elə yerlər var idi ki, ermənilər bizim arxa yolları vururdular.
bizim təminat maşınları ya adamlar yani gələ bilmirlər. Yolu vurdu. Bəli, yolu vurdu, gələ bilmirlər. İstərsiniz bir iki gün gözləyirdi, bir gün gözləyirdi. Meşəlidən başqa cığırla gedirdik biz. Başqa cığırla gedib yani təminatı gətirdik təminatı. Həm yolu göstərdik onlara. Həm də ki, özümüzlə köməkli təminat gətirdik. Siz irəli gedəndə bu yolu tanıyan vardı, sizi idarə edən göstərirdilər düz gelmək lazım. Yoxsa sırf erməni harada görürsünüz, ora gedirsiniz, necə baş verir? Yox, yox, yolu tanıyan var idi. Bizə koordinatla gedirdik biz. Koordinatla yani deyirlər, bəs falan yerdə ermənilər var. Gedirdik həmin yerə. Amma ermənilər də çox bicirdilər. Ermənilər bizi mühasirəyə almaq üçün yani sağ sol tərəfə dağılışırdılar. Yəni orada onlardı. Bizə yaxşı tanıyırlar onu. Elə oldu biz getdiyimiz yoldan hardansa gəlib ermənilər təzə ora şey gəlib yani orada təzə yerləşirdilər ermənilər. Biz alırdıq elə yerə var. Biz oradan çıxandan sonra təzə gəlib otururdu orada. Bunkerləri var idi onlar. Bəli, bəli. Amma orada olanda onlar ki mühasirədə idi bizim mühasirəmizdə. Həm qabaqda həm arxada biz var idik. Yəni oradan yəni dayana bilmirdilər. Harda idi bu? Bu Xocavənd ərazisində. Xocavənd ərazisində yəni orada oldu. Meşəli ərazisində biz getdiyimiz yer, yəni döşə-döşə aldığımız yer. Yəni orada gəldi ermənilər təzən almağa çalışdılar. Onlar çox keçmədi yəni axşama kimi keçmədi yəni təzən onları yəni ki məhv elədik ermənləri. Yəni oranı aldı. Neçə dəfə ermən öldürmüsüz? Ay sayını deyə bilmərəm. Amma öldürmüşəm. Nəyə? Sayma olur ki orada. Orada həm özünü qoruyurdun, həm erməni atırdın, yəni olmurdu ki, yəni baxım gülmüşünə öldürürəm, dəyəcəm, dəyməyəcək. Yəni orada qızğın döyüşdü. Siz gəlib ermənilərin oturduğu yeri alandan sonra erməni meyitləri çox mu olurdu orada? Bəli, bəli. Onun haqqında danışın ətraflı. Erməni meyitləri, bəli. Alan yerdə itki çox olurdu ermənilərdə. Harada? Bu əvvəl Füzuli tərəfdə də oldu. Füzuli tərəfdə də çox itki oldu ermənilərdə. Sonra bir də Xocavənd tərəfdə. Orada yani, döyüşlər çox qızğın gedib bizdə. Olurdular erməni leşləri olurlar orada. Onlar yani ki çəkirdi bir qırağa, yani turlurdansa ağacın altına ardına. Yani belə atışa gətir ermənilərlə vuruşdu. Neçə saat döyüş gedirdi durmadan. Elə vaxt olurdu, bir sutka olurdu. Elə vaxt olurdu, 5-6 saat olurdu. 2 saat, 3 saat belə. Bəli, yani vuruşma yani. Hər gün Nə vaxt bilirdik ki, ermənilər oranı tərk edib və yaxud hamısı ölüb? Yani, o şey, yani ki, bizə atmırlar. Atmırlar deyəndə ki, görürdük ki, yoxsa ermənilər orada çıxırlar, bizə baxırlar. Yani bilirlər ki, bizdə yani, snayperlər güclü deyil. Bizdə SV-də snayperlər var idi. Yani elə güclü snayper deyil də. Ama bizdə ancaq avtomat, PK, RPK. Ama bu silahlar yani yaxşı işirdi bizdə. Yani yaxşı yani, döyüş gedirdi də. Ama ermənilərdə snayper vardı. Biz görürdük ki, yani, biz bir özümüzü göstərəndə onlar atırlar istər istəməz. Elə vaxt oldu, biz özümüzü göstərdik, ermənilər atmırdı. Səsküy olmurdu. Ermənilər danışanda biz eşidirdik. Elə vaxt oldu, eşitməyəndə bilir ki, ermənilər qalmayıb burada. Yani, gəlirsiniz qabağa ermənilərin olduğu yerə. Nə görürsünüz orada? Yani, sağ sol yani həmlə eləyib biz gedirdik. Hamımız bir yerdən getmirdik. Yani, gedirdi orada döyüş gedirdi həmin ərazidə. Yani, onlar yani yaxşı öz sektorlarını yani yaxşı yani düzəltmişlər. Həm betondan həm bu pakreşka yığırlar. Yani ki, yaxşı güclü idi onların sektorları. Yani, bir çətin oldu bizim üçün də. Gedirdi elə vaxt onlar qaçan vaxtı, qaçan vaxtı onlar F1 bağlayırlar olur şeyə sektorlarına. F1 bağlayırlar, main zat qoyurlar, bəli. Qoyurlar biz gedəndə yani xəbərimiz olmurdu. Çalışırdı oraları girməyə biz. Hələ girmirdi, dodun içinə hələ atırdı uzaqdan güllə ilə. Dedim adam zadı erməni zadı qırılsın deyə. Atırdı, sonradan baxırdı oralara. Yani ki, belə də yani, erməni ləşkiləri də çox olurdu oralara. Meyidlərə şeylər işinə şey, əl vurmurdu o deyir. Belə nəsə olardı, minə zadı qoyarlar. Çox meyid var idi. Bəli, minələr yani çox bastırmışlar minələri. Bizə yolla gedəndə bizim maşınlarımız yolun qırağına çıxan kimi minə düşürdü. Tanklarımız, bitərlərimiz, yəni minə çox basırdılar ermənilər. Ermənilər, bax o ermənilərin tutduğunuz postu gəlirdiniz məsələn də. Bir binadır və yaxud bunkerdir. Oranı tutduğunuz
leş çok idi orada Ermenilerde. Bəli, orada Erməni leşleri çok idi. Ben onları yani oralara girmedi, çalışırdık Ermeni sektörlerine girmedi. Özümüze başka yani sektör tapırdık, yani başka yerde yani dayanırdık yani. Onlar işte hemen koordinatı bilirler, yani bilseler ki hemen Ermeni sektöründe, onların sektörlerinde biz oturmuşuksa o sektörlerin koordinatları Ermenilerdeydi. İstersen böyle orana yani tez vuracaklar Ermeni. Ona göre yani orada toplaşmırdık biz. Gidir özümüze başka bir tane ha kayalığın arkası diyeyim böyle böyle derin yerde. Derin bir yerde minamüt gelip çok düşmesin diye orada yani istirahatimizi eləyirdi. Əskərlər birbirinden köməkləyirdi mehriban. Bəli bəli əskərlər yani. Bəli yaxşı idi o. Aramızda yani hörmət çox idi əskərlər arasında hörmət çox idi. Bir-birlərinə kömək eləyirlər. Hamı bir kardeş kimi idi orada. Ve dedik batalyonunuzda 250-300 nəfər adam var. Bəli. Taborda bəli. Taborda. Hansı bölgelerden uşaqlar vardı orada? Orada biz tərəfdə Qubadır, Xaçmazdır, biz Qusar. Bu ərazilərdən lap çox idi. Sim Taborda. Bəli, bəli. Sumqayıtdandır, Siyəzəndəndir. Şabran. Bəli, bu tərəflərdə az var idi ama. Xızı. Ama en çox yani Quba, Xaçmaz, Quba bu ərazilərdə yani iştirak edənlər çox idi. Taborda. Bəli, bəli. Taborda yani Qusarın hərbi hissəsində. Siz Qusarın hərbi hissəsi olaraq gəlmişsiniz, değil mi? Bəli, bəli. Buradan çağırmışdım. Yani döyüşlərimiz yaxşı getdi yani. Sizin kənddən şəhid oldu mu? Bəli, bizim kənddən biz əvvəl Lapsifdə 3 nəfər getdi bizim kənddən. Bir sinif yoldaşım idi. Xocavənd, Füzuli, Cəbrayıl uğrunda gedən döyüşlərdə orada şəhid oldu. Ama Allah rəhmət eləsin. Özümə də çox pis təsirlədi. Mən sinif yoldaşım şəhid olmuşdu. Adama çox pis təsir göstərdi. Adamda ermənilər qarşı nifrət laq çox olurdu o vaxtı. Bir sinif yoldaşı 9-10 il bir ildə oxuduğum mənim sinif yoldaşım rəhmətə gedəndə adam nifrət çox olurdu. Ermənilərin meyitləri ən çox harda idi? Ən çox erməni meyidi harda gördünüz? Ən çox erməni meyitləri biz Xocavənddə qızğın döyüş getdi. Yolun qıraqları yani erməni meyitləri ilə dolu idi. Yolla qaçmaq istəyirlər. Orada erməni tankları, erməni maşınları, erməni yani satqolarızlar çox vurulmuşdu. Və leşlər, erməni leşləri də dolu idi orada. Erməni leşləri çox olmuşdu. Yani çox yolun qıraqlarında idi. Nə qədər? Elə yer var idi 30 nəfər, 40 nəfər, elə yer vardı 70 nəfər. Elləri vardı ki, öldürürdük erməniləri, tutulurdu bir dərəyə. Yani o dərəyə nə ki, orada olurdu bir 30-40 nəfər. Yani belə, ən çox bir 70 nəfər kimi yani, görmüşük yani. Amma qalanları yani səpələnirlər hər yerə qaçmaq üçün. O qaçan vaxtı yani ölürlər yani ki, ermənilər yani gülləmizə şikayətlər, yani ölürlər orada. Ən çox, ən çox olub. 70-80 nəfərə qədər olub. Bayraqlar, bu bayraqlar puaları kömək edir sizə? Bəli, bəli, bayraqlar yani bizə çox kömək edib. Yəni erməni tankları elə hazır idi ki, öz yani yerdə yani ki, bir dənə lüləsi görsənirdi. Erməni tankların bir dənə lüləsi görsənirdi. Bu hərəkət etməyən tanklar yani ki, getməyən tanklar və sektorlarını tutub yani ki bir dənə lüləsi görsənirdi. Onu ya gedib qumbartanla yani vurmaq olmurdu. Gedib yandan vurmalısan o da alınmırdı. Bu belə şeylərdə bizə bayraqdarlar çox kömək elədi. O yani ki erməni qaçan yerdə də erməni tanklarını yani çox vurdu bayraqdar. Yani çox köməkliyimiz oldu. Ya bayraqdar sayəsində yani çox irəlik etdik biz. Hansı bir tank tutdunuz ermənilərdən? Özün danış belə. Yo, biz ermənilərdə yani satko maşınıza tutmuşuq bəli. Kamaz tutduq, maz tutduq erməni qənimətlərini. Yani qoyub qaçmışlar. Tank. Tank. Yo, tank yani biz tutmadı bizim yani spiznazımız var idi. Bizlə bir yerdə həm spiznaz gedirdi, həm biz gedirdi. Yani spiznazlar götürürlər tankları. Yani gedirlər, gülə-gülə gedirlər. Erməni tankını götürüb gəlirlər. Yani, yaxşı ruhla yani döşürdülər bizimkilər. Yəni qənimət çox oldu bizdə. Erməni yan maşınları,
tankları, yani her şeyi, yani qənimət çox oldu bizdə. Silahlar da çox idi, yani götürürdük silahları, yığırdıq bir yerə. Yani, erməni mal qarası. Bəli, mal qarası yani dolu idi. Hamısı yani mal qarasını yığırdı bir bağlı bir yerə, yani orada saxlayırdıq mal qarasını. Bəli, ferma vardı, ferma bağlayırdıq, sonradan yani bizim komandirlər yani ki tapşırırlar, gəlib götürürlər onları. Yani qənimət kimi həm mal qarasını, yani her şeyi götürürdük. Özünüz yiyirdiniz o mal qaranı sonra? Vaxt oldu. Belə vaxt olmurdu bizdə ya. Elə vaxt oldu, bir gün də vaxtımız oldu bir dəfə. O vaxt da bir dənə toyuqdan yemişik. Yani ac idi ona görə, yani ki orada şey təminat gəlmirdi bizə. Ona görə toyuqlardan da yiyirdik. Yani belə yani yox mal qara yemə vaxtımız olmurdu. Yani pastiyan döşdü olurdu biz. Yo, yiyenler olur da. Daha kesin yiyenler de olur. Olur. Böyle kebap çekip çeken vakti mümkün düşüp böyle kebap elimde kaçanlar da olur. Mürəbbə, ermeni turşuları, mürəbbə, elimizi keçmeyi. Böyle keçir. Dolu idi. Yani ermeni yani ermeni evleri de elə tikmişler ki onlar yani üst alt bu beton. Ha. O betonla bağlamışlar. Bizde yani taxtas onlar beton idi. Yani qabaqcadan hazır kimi idi. Yani onlarda yani ev şəraiti de evin iç tərəfi yani yaxşı idi şəraitdə onlar. Çöl yani yaxşı olmurdu. Evin iç tərəfləri yani bir şəhər evi kimi yani yaxşı olurdu. Şəraitlər yaxşı idi. Özəl üçün həm payuk yığırlar onlar aşağı mərtəbədə yani gedirdi, təminat gəlməyən vaxtı gedir onun mürəbbələri olurdu, kompotları olurdu, yani ona bir istifadə edirdi. Qarabağda özü ev tikib yaşamaq istəyərsən? Bəli, niyə səmək? Harada? Allah qaza. Hara daha çox xoşa gəldi? Həmçinin Hadrut. Hadrut? Hadrutdan nə xoşa gəldi? Gözəl yeri. Qusar qəşəngdir yoxsa Hadrut? Belə baxanda qısadır. Hər şey doğulduğum yerdir. Yay evi olaraq özvət, yayda dincəlməyə gedərsən gəzməyə. İnşallah. Qismət ola. Sən hara istəyərsən yat. Mən belə Qarabağda hər yeri. Azərbaycanın hər yeri qəşəngdir doğrudan. Elədir. Hər yerə özünə belə özəlliyi var. Özünə layiq yeri var. Elədir. Elədir. Vətənimizin hər ucu-bucağı gözəldir. Vətənimizi gözdən eləyən sizin kimi oğullardır. Azərbaycan cavanşirləri belə evlərdə böyüyür. Azərbaycan babəkləri, Azərbaycan aslanları, Azərbaycan xalqı sizlərlə və sizin kimi veteranlarla, qazilərlə, şəhidlərimizlə fəxr edir, qürur sizi duyur. Allah sizləri var eləsin, qazilərimizə şəfa versin, şəhidlərimizə rəhmət eləsin. Amin.